görmə və eşitməni əvəz edən cihazlar icad olunub. Avadanlıq Rusiyanın əsas sənaye sərgisi İnapromda təqdim edilib. Cihazlar kör insanların həyatını asanlaşdıracaq. 2019-cu ildən üzərində işlənilən bu iki cihazdan biri eşitməni, digəri isə görmə qabiliyyətini bərpa edir. İnsan siqnalları hisslər vasitəsilə deyil, beyin vasitəsilə alır. Eşitmə cihazının nitq prosesoru səsi yazır, onu dəyişir və dərinin altında tikilmiş modula ötürür. Vizual implantla isə insan qarşısındakı obyektə uyğun olaraq onun konturlarını və bir sıra işıq şualarını görə biləcək. Belə koxlear neuroimplantlar bütün dünyada hazırlanır. Sınaqdan keçiriləndən sonra şirkət 2026-2027-ci ilə qədər vizual neuroimplantın tədarükünün artıq pulsuz olacağını planlaşdırır deyə layihənin meneceri izah edib.